1 mart narkomaniya və narkobizneslə beynəlxalq mübarizə günüdür. Narkomaniya, narkotik tərkibli maddələrdən sui-istifadə, onların istehsalı, ticarəti, törətdiyi fəlakətlər 100 illər boyunca olduğu kimi 21-ci əsrdə də bəşəriyyətin varlığını və inkişafını təhdid edən ən təhlükəli qlobal problemlərdən biridir. Narkotika təhlükəsi artdıqca onunla mübarizə zərurəti daha da aktuallaşır. Narkotikdən sui-istifadə və onların qanunsuz dövriyyəsi son 10 illiklərdə daha çox qlobal miqyas alıb və cəmiyyətdəki sosial-psixoloji mühitə, iqtisadiyyata, siyasətə və qanunun aliliyinə mənfi təsir göstərir. Narkotik asılılığının qurbanları daha çox yeniyetmələr və gənclərdir. Narkotika aludəçiliyi həm gənc insanın özü, həm ailəsi, yaxınları üçün faciədir. Narkotiklərdən asılılıq ümumi fiziki xəsarətlərə və sağlamlığın ciddi ağırlaşmalarına səbəb olur. Psixoaktiv maddələrin qəbulu xəstəlikdir. Və bu xəstəlik bir neçə mərhələyə inkişaf edir. Birinci mərhələ psixi asıllıqdır. İnsan sanki davranışında dəyişilir, maraq dairəsi azalır, iradəsi zəifləyir və psixoaktiv maddələrin qəbulu dayananda o sanki bütün meylini, bütün iradəsini yönləndirir həmin bu maddənin axtarışına. İkinci mərhələdə artıq fiziki asıllıq yaranır, abstinent sindrom yaranır, yəni insan psixoaktiv maddəsini əgər qəbul etmir, ağızda quruluq, ürək bulanması, qaytarılma, diareya və ayaqlarda ağrılar, qeyri-müəyyən ağrılar, əhval-ruhiyyəsinin kəskin düşməsi, aqressiyalar, bu kimi dəyişikliklər baş verir. Üçüncü mərhələ deqradasiyadır, yəni şəxsiyyətin ümumiyyətlə sosialdan təcrid olunması, dəyişilməsi, get-gedə ümumiyyətlə bütün əlaqələrin itirilməsi, yəni şəxsiyyət ancaq bu həmin psixoaktiv maddəni axtarır. 1 mart narkomaniya və narkobizneslə beynəlxalq mübarizə günüdür. Psixiatr narko aludəçilərin bu asıllığı müalicə olunurmu sualını isə belə cavablandırıb. Psixoaktiv maddələrin qəbulundan, asıllıqdan qurtulmaq mümkündür. Bunun üçün kifayət qədər çətin yol keçmək lazımdır. Birinci mərhələdə detoksikasiya etmək lazımdır, yəni orqanizmi həmin bu maddələrdən təmizləmək lazımdır. Burada farmakoterapiya istifadə olunur. Növbəti mərhələdə uzun müddətli psixoterapiya, psixoterapevtlərlə, psixoloqlarla iş, daha çox burada kognitiv davranış terapiya deməli istifadə olunur və kifayət qədər uğurlu belə deyək nəticələr də əldə olunur. Ailə üzvlərini, xüsusən gəncləri şəxsiyyət itirilməsinə səbəb olan bu asıllıqdan qorumaq üçün nə etməliyik? Sualını isə Həlimə Qəmərlinskaya belə cavablandırıb. Böyük problem ondan ibarətdir ki, narkomaniya məhz cavan yaşlarında yayılır. Əvvəl 16 yaş sayılırdı, indi isə çox təəssüflər olsun ki, 12-13 yaş nəzərdə tutulur. Burada əsas rol valideynlərin diqqətidir, yəni övladlarına qarşı şiddətin olmaması, düzgün motivasiyanın yaradılması, düzgün hədəflərin qoyulması, daimi maraq dairəsinin artırılması, pozitiv, sağlam mühitin yaradılmasıdır. Hatırladaq ki, 1 mart bütün dünyada beynəlxalq narkomaniya və narkobizneslə mübarizə günüdür. Bu videonu paylaşmaqla siz də asıllığın yaratdığı fəsadları cəmiyyətə çatdırmış və bəşəriyyətin ən böyük bəlalarından sayılan narkomaniyaya qarşı mübarizədə iştirakçı olacaqsınız.